Müəllim, zülməti yaran nur, cəhaləti elmin qılıncı ilə yox edən, elmi üstün olan, qəlbi ilə insanlara yaxınlaşan, insanlara elm öyrətməklə həyatını şam kimi əridən şəxsiyyətdir. O hikkədən kənar, qürurdan uzaq, bar verən ağac kimi başa aşağı, gülməsi təbəssüm, xalqın, millətin yükünü çiynində daşıyan fədaidir. İdeallığa doğru gedən, ancaq yerişini dəyişməyən, heç bir qarşılıq gözləmədən könül saraylarını inşa edən, ciddiyyəti qəlbinə hakim edən, ancaq təkəbbürlənməyən, peşəsini sevən, sevməyi sevən nifrətə nifrət edəndir. Dahilərdən biri deyirdi, mənə elə birini göstərin ki, qarşılığında heç nə gözləmədən, əvəzsiz borc verə bilsin. Qədəri bilinməyən sevgi, ölçüsü olmayan məhəbbət verə bilsin. Mənə elə birini göstərin ki, varlığı dünya boyda əzəmət abidəsi yaratsın öz yetirmələrinin qəlbində. Simasının böyüklüyünü itirməyən müəllimim, ədibim, öyrədənim, müəllimim, gününüz mübarək.